Monumental nədir? Monumental möhtəşəm, əzəmətli deməkdir. Abidə nədir? Abidə görkəmli şəxslərin, yazıçıların, şairlərin şərəfinə ucaldılan bir heykəldir. Piedestal. Piedestal sütunun alt hissəsi. Aha, Rüfanə, keçək sənə. Rüfanə müəllimə, Bəli. marionetka nədir? Əl ələ geyinilən kuklalar. Aha. Əlcək. Dekorasiya nədir? Dekorasiya bəzək, bəzəmək. Nəyi bəzəyirsən? Ev, yəni bina, tiklinin daxili hissəsini. Səhnə elementləri. Bəli. Maket nədir? Maket ilkin, yəni ilkin görünüşü. Nümunə deməkdir, amma mən demişəm axı, maket sözün fransız sözü olduğunu da qeyd edeyim. Hə, yaxşı. Yaxşı. De görüm mənə, bəs Azərbaycan Dövlət Akademiya Filarmoniyası memarlığın hansı üslubunda tikilib? Filarmoniya Oqtay Şıxəliyevin idi. Yox, Barokko mən üslubunda. rəsmi demirəm. Ha, Memarlığın quruluşunu deyirəm. Demişdim. Barokko. Ay, sağ ol. Keçdi Səhər müəllimə sizə. Səhər müəllimə, siz mənə deyin görüm, natürmort nədir? Natürmort cansız əşyalardır. Aha. Qəzənfər Xalıqov haqqında nə deyə bilərsiniz? Qəzənfər Xalıqov haqqında.